Şevçur ringe dəvət olunur. Anar əzizli. Böyle final contender 71 kilogramda Anar Azizli əvvəlcə qəfəsə dəvət olunur. Bu artıq finaldır. Anar Azizli qeydim ki Rəmzi Məhmədova qalib gəlmişdi. Hüseyin Bastanov isə Şahin Kərimovla üzə gəlmişdi və qələbə qazanmışdı Hüseyin. Gördüğünüz gibi Hüseyin Bastanov'du. Bunların final dövüşüdür 71 kilo dərəcəsində. Bəli, Anar Azizli Hüseyin Bastanova qarşı Əli Quliyevlə birlikdə hal-hazırda bu döyüşləri şərh edirik və belə başa düşdüm ki, sənin favoritin Hüseyin Bastanovdur. Bəli. Düşünsən ki, Hüseyin Bastanov qələbə qazanacaq. Mən belə görürüm döyüş. Görə hər halda nə baş verəcək. Özün də bu döyüşlərdə daima iştirak edirsən, hətta Azərbaycandan kənarda da Bəli. Ölkəmizi təmsil edirsən və artıq bayaq da qeyd etdik. 4 qələbə qazansan artıq kəmər uğrunda Bəli, Brave-in mübarizə olacaq. Bəli. Brave FC adlanır. Bəli. Dünyada 5-ci yerdə gedir. Və o təşkilatda mənim müəllimim vuruşur, Akşın Babayev. Mənim şəxsi müəllimim vuruşur orada. Bu döyüşə start verilib, 71 kilogramda final qarşılaşmasıdır, final contender adlanır. Ayaqla zərbə ilə də uğurlu alınmadı Hüseyin Bastanovdan. Bir daha qeydim, Anar Əzizli Rəmzi Məmmədova qalib gəlmişdi. Bugün keçirilən qarşılaşmalarda Hüseyin Bastanov isə Şahin Kərimovu məğlub etmişdi. Və indi bu idmançılar finalda üzrə gəlirlər. Hər ikisi çevikdir, cəhddir, fəaldır. Ooo! Anar Əzizlinin yumruqla zərbəsi haradasa tutarlı alındı. Hüseyin Bastanov güləşmək istəyir. Ayaqla zərbə, low kick zərbəsi. Maraqlı tərzi var Hüseyin Bastanovun. Rəqibini də çaşdırmağa çalışır, fikrini yayındırmağa çalışır. Az qalan ayağını ələ keçirmişdi Anar Əzizli. Rəqibin ayağından tuta bilmişdi, amma fən tətbiq edəyəm məni. Partır olacaq mı görəsən? Baxaq.
Məncə Hüseyin partırı vəziyyətinə salacaq. Hər iki idmançı özünə xas döyüş tərzi var. Özünə daha əmindir Hüseyin Bastanov, bu hiss olunur. Daha təmkinli olan, səbirli olan Arazilidir və sanki məqam gözləyir hücuma keçmək üçün. Və bəli, Hüseyin Bastanov partır vəziyyətinə salmaq istəyir rəqibini. Və haradasa buna nail olmağa çox yaxındır. Bir ayağını ələ keçirib. Vermir ona özlü. Yaxşı. Alamadım. Müdafiə yaxşı edin. Roundun sonlarıdır. Bax belə. Anar Əzizli. Rəqibini özündən uzaqlaşdıra bildi. Hətta Hüseyin Bastanov məcbur oldu ki, bir neçə addım arxaya geçsin zərbələrdən yayınması üçün. Buna ehtiyacı duydu. Belə görünür ki, Hüseyin Bastanov ehtiyat edir rəqibindən. Axırıncı 40 saniyə qalıb birinci raund var. Özünə əmin başlamış dəstində Hüseyin Bastanov, sonra gördü ki, yox deyəsən. Bu döyüşdə asan qələbə qazanmaq mümkün olmayacaq. Mən də bu döyüşü belə gözləmirdim, amma tam fərqli oldu bu döyüş. Anar Əzizli ilk raundda heç də pis təsir bağışlamadı. Low kick zərbəsi ayaqla rəqibin ayağına zərbə indirir Hüseyin Bastanov və ilk raund beləcə bitir. Nə deyə bilərik? Mən belə gözləmirdim döyüşü. Birinci raund elə bir dəm qutaracaq Hüseyin Bastanov qalib gələcək. Amma baxmayaraq Anar Əzizli maşallah o da üstün oldu bu birinci raunddan. Baxaq ikinci raund necə olacaq. Anar Əzizli gənc idmançıdır. Rəmzim mə... Xeyr. Anar Əzizli gənc idmançıdır. Hüseyin Bastanov var, yaşı var, görsən. Daha təcrübəli var. Bəli. Ona baxmıram, Anar Əzizli dözümlüdür, vuruşur. İkinci raund başlamaq üzrədir. İkinci raunda start verildi. Anar Əzizli Hüseyin Bastanovla üzə gəlir. Zərbə uğurlu alınmadı Hüseyin Bastanovdan.
Və indi Hüseyin Bastanov nəsə edə bilər? Rəqibini tutub saxlayıb, yıxmağa çalışır. Parter vəziyyətinə salmaq görə mümkün olacaqmı? Anar Əzizlini. Ha, mümkün olmadı. İmkan vermədi Anar Əzizli. Bu vəziyyətdən də çıxa bildi. Və fikir verin, hücuma keçir yumruq zərbələri ilə. Bəli, halaldır Anar Əzizliyə. Müdafiəsi yaxşı oldu. Tam fərqli oldu. Mən belə döyüş gözləmirdim. Anar Əzizli üstündür. Amma Anar Əzizlinin ki versə üzünün sağ tərəfində qanaxma var, yara izi var. Gördüm Hüseyin Bastanovun zərbələrindən biri tutarlı alınıb. Amma bununla belə bu mane olmur Anar Əzizliyə. Yaxşı təsir bağışlayır. Maraqlı başa-baş mübarizə gedir. Hansısa tərəfi üstün saymaq bir qədər çətindir. Və Anar Əzizlidən bax belə cavab gəldi. Yumruq zərbələri xeyli çoxdur. Düzdə əksəriyyəti dəqiq alınmır, amma hər halda əsasən idmançılar bir-birlərinə yumruqla zərbə indirməyə çalışırlar. Vaydi. Maraqlı bir epizodun şahid olduq. Mübarizə davam edir. Bu raundda və raund bitdi. İkinci raundda başa çatdı. Hələ ki, başa-baş mübarizə gedir. Anar Əzizli və Hüseyin Bastanov arasında hansısa tərəfi üstün saymaq çox çətindir. Ən maraqlı məqamları seyredirik. İkinci raunddan və bax burada Hüseyin Bastanovun yumruqla zərbəsi diqqət mərkəzinə düşdü. Anar Əzizli də cavab vermək istədi, amma geriyə çəkilərək həmin o zərbələrdən yayındı Hüseyin. Qarşıda isə daha bir raund var. Eləcə də günün əsas döyüşü var qarşıda. Ceyhun Qocalı ilə bir daha qeydim. Fərhad Zamanov AFC-nin kəməri uğrunda mübarizə aparacaqlar. Gecənin son qarşılaşmasında. Həyəli isə biz hələ də Hüseyin Bastanov arasında, daha doğrusu Hüseyin Bastanov və Anar Əzizli arasında döyüşü seyredirdik.
qalib indi müəyyənləşməlidir. Anar Əzizli qalib elan olunur. Anar Əzizli Hüseyin Baslanova qalib gəldi və bizim ehtimallar özünü doğrultmadı. Nə demək olar? Anar Əzizli qələbə qazandı. Bəli, mən gözləmirdim belə, amma Anar Əzizli halaldı. Ola bilsin, birinci döyüşü atılışdı. Kəmər də təqdim olunur Anar Əzizliyə. Final contender 71 kilogramda. Kəmərin sahibi Anar Əzizli oldu. Hüseyin Baslanova qalib gələrək. Yarı finalda isə Rəmzi Məmmədova qalib gəlmişdi Anar Əzizli. Bir daha xatırladı. Bəli, bu döyüşdən sonra da kəmər təqdim olundu, amma əsas günün qarşılaşması gecənin döyüşü kəmər uğrunda növbəti döyüş olacaq və elə məhz bu döyüşlə bugünkü yarışa yekun vurulacaq. Ceyhun Qocalı və Fərhad Zamanov üzə gələcəklər biraz sonra. Gecənin döyüşü olacaq Ceyhun Qocalı, Fərhad Zamanov. Maraqlı döyüş olacaq. Ceyhun Qocalı bir yerdə məşq edirik. Benzo Grace Akademiyasında məşq edirik bir yerdə. Fərhad Zamanovla döyüşmüşəm, vuruşmuşam. İkisi də optlu döyüşçülərdir. Təcrübəli. Bəli, təcrübəli döyüşçülərdir. Fərhad Zamanov, səhv eləmirsənsə, bu təşkilatda 4 döyüş udub. Anar Əzizin müəllimidir, Şəhriyar Abbasov. Bəli, bəli. Təcrübəli döyüşçü, vaxtı ilə özü də ölkəmizi yaxşı təmsil edib. Verməli uşaqlar, bir yerdə bir nəsə bir şey yaratmalıyım. Hər kəsə uğurlar, bir daha təbrik edirəm səni. Bəli, Şəhriyar Abbasovun çıxışını seyredib. Döyüşü gözlürdüm. Ceyhun Qocalı, Fərhad Zamanov. Və bəli, gecənin qarşılaşması bir az sonra başlayacaq. Ceyhun Qocalı, Fərhad Zamanova qarşı kəmər uğrunda döyüş olacaq. Gözləyirik. Axırıncı döyüş.